Mübahisəli ştatlarda rəqibi Joe Biden'ə məğlub olduğu təsdiqlənəndən sonra Donald Trump Ağ Evdə mətbuat üçün briefing keçirib. Qeyd olunur ki, briefing bir dəqiqədən çox çəkməyib. Donald Trump birjalardakı vəziyyətdən və Amerika Birləşmiş Ştatlarının koronavirusa qarşı hazırladığı peyvənddən danışıb. Qısa çıxışdan sonra Donald Trump jurnalistlərin suallarını cavablandırmaqdan imtina edərək salonu tərk edib.